Salam dəyərli tələbələr. Bu videoda sizlərdən birlikdə ixtisas seçimini necə edəcəyini sizə haqqında danışacağam. Ümumi sistem bu formadadır. Mütləq videonu sona qədər izləyin. Hər hansı bir yenilik, dəyişiklik olacağını təqdirdə rəylərdə qeyd edəcəyəm. Hər birimizə uğurlar. Deməli ilk olaraq daxil oluruq Demqova saytına. Demqova saytına daxil olan kimi sürətli bir şəkildə gəlirik burdakı magistratura hissəsinə və görürük ki, aşağısına yazılıb Baklavran elektron ixtisaslaşma seçmə ərizəsi üzərinə klik eləyən kimi elektron hökumət portalı daxilində belə bir səhifə açılır. Səhifənin aşağı hissəsində qeyd olunub Magistratura səviyyəsinə qəbul olmaq istənbə cloverların elektron ixtisaslaşma seçmə ərizələrinin onlayn qəbulu. Burada klik edirik və axır ki bizə lazım olan əsas pəncərə sisteminə giriş hissəsinə gəlib çıxmış oluruq. Bu pəncərə sistemi ilə siz artıq dəfələrlə tanış olmuşsunuz, ona görə bilməlisiniz ki, birinci xanaya fin kodumuzu yazmalıyıq, ikinci xanaya isə şifrəmizi. Ona görə sürətli bir şəkildə birinci xanaya fin kodumuzu yazdıq, ikinci xanaya isə şifrəmizi və daxil ol klik edirik, daxil oluruq. Axır ki ixtisas seçimi pəncərəsinə Yuxarıda iş nömrəmiz, atamızın adı, öz adımız, doğulduğumuz tarix, Baclavr diplomunun əsasən ixtisasımızın şifrəsi yazılıb. Burdakı məlumatlarla işimiz yoxdur. Bizim əsas bilməli olduğumuz, nəzər yetirməli olduğumuz hissə başlayır buradan. Görürük ki, burada belə bir cədvəl var. Bilirik ki, bu imtahan 2 dəfə keçirilib. 1.28 fevral tarixində, digəri 26 may tarixində. Tələbəmiz 2 imtahanda da iştirak eləyib. Sonra iki imtahanda da minimal tələbləri ödədiyinə görə hər iki balını biz burada rahatlıqla görə bilərik. 1-ci imtahanda 78 bal toplayıb, 2-ci imtahanda isə 84 bal topluyor. Və ingilis dili üzrədə, sonra məntiqdən də, informatika dən də topladığı hər bir balı rahatlıqla müşahidə eləyə bilərik. Minimal tələbləri ödədiyinə görə biz bu iki nəticədən istədiyiniz hər hansı birini burdan seçə bilərsiniz. Yəni ya 1-incini seçəcəksiniz, ya da ikincisi nədir? Burda diqqətli olun, götürüb ikisini də seçməyin. Deməyin ki, sistem bizim üçün qərar versin, hansı daha yaxşı olardı? Xeyr. Burda da qırmızı əliflər ilə qeyd olunub ki, siz iki imtahan nəticəsindən birini mütləq bir şəkildə seçməlisiniz. Əgər bir imtahana iştirak eləmirsinizsə, məlum məsələdir ki, siz də yalnız bir dənəsini görsənəcək. Burda artıq bir problem olmaz deyə düşünürəm. Bunu bildik. Çəslik deyək ki, istədiyim səhənsə bir imtahan nəticəsini 84 daha yaxşıdır, hər halda ona görə 84-ü seçili bir şəkildə saxlayacağam. Elə olacaq ki, məsəl üçün bu hissəyə görsən, məndə biraz yaşıl xətt, yaşıl hissə zolaq gec aşağı düşdü. Düşməyəcək sizdə. Onda səhifəni yeniləyin, yeniləyin, ondan sonra hər şey qaydasına düşmüş olacaq. Oldu. Bir problem yoxdur bununla bağlı. Sonra düşürəm aşağı hissəyə. Burada yazılıb ki, bitirdiyiniz ixtisası və imtahan nəticənizə uyğun ixtisaslaşmaların siyahısını buradan almaq olar. Məsələn görərdim ki, bura ümumiyyətlə baxmayasınız. Çünki sadəcə bu o deməkdir ki, ümmi ixtisaslaşmalardan nələr var, hansılar var hanslara verə bilərəm və yaxud ümumiyyətlə verə bilmədiyim ixtisaslar hansılardır mənim proqramımda olan. Yəni bunlar əks olunur bu səhifədə. Ona görə ora biraz bənziqar şura bilər deyə. Ora baxmağınıza çox tövsiyə elmirəm. Əsas deyəcəklərimə baxın, çox sadə bir şəkildə bu prosesi tamamlayın. Amma yenə də düz buranı izah eləndən sonra keçib bura bunun da konkret olaraq nə anlamına gəldiyini sizlərə demiş olacağam. Oldu. Burada razılaşdıq, gəldin düş aşağıya. Tələbəmizin bal kifayət qədər yüksək olduğuna görə, görəsən artıq bir neçə ixtisası seçib Ya da saxlayıb lazım olduğu təqdirdə də ayın 5-inə kimi təsdiqləyəcək, bitəcək. Hələ ki təsdiqlənməyib. Siz başlayacaqsınız birinci xanada, görürsüz burdan. Kod görürsüz də burada, düzdür? Əksəriyyətiniz bəlkə də götürüb bura kod yazmağa çalışırsınız, amma ehtiyac yoxdur. Sistemi o qədər sadələşdiriblər ki, o qədər rahatlaşdırıblar ki, bizim artıq çox özümüzü yormağımıza gərək qalmır. Sadəcə baxın bu xananın sağ tərəfindəki 3 nöqtəyə klik eləyib biz rahat rahat ixtisaslarımızı seçə bilərik. Mən indi bura buranın tərpi etməyim deyə birinci xanaya dəymirəm, düşürəm 9-cu xanaya. 9-cu xanada boşdur deyə görs sağ tərəfdəki 3 nöqtəyə klik eləyirəm. Siz də belə eləyəcəksiz. Klik eləyəndən sonra belə universitetlərin siyahısı açılır. Görürsüz universitetlərin adları açılır. Bu o deməkdir ki, biz bu universitetlərdən ixtisas seçə bilərik. Görsün baxın, hər şey rahat qruplar, sağ olsunlar. Məsələn istəyirəm deyək ki, Azərbaycan Dövlət İqtisad Universitetindən hər hansı bir ixtisası seçmək. Plusa klik elirəm, plusa klik eləndə hər halda İqtisad Universitetində bu qədər ixtisas yoxdur, düzdür? Bundan daha çoxu var. Daha çox ixtisas var. Bizim amma gördüklərimiz bunlardır. Niyə? Çünki sistem elə qruplar ki, tələbələr, yəni beyni qarışmasın, tələbələr səhv eləməsin. Rahat bir şəkildə özlərinə lazım olanları, seçə biləciklərini seçsinlər. Bu səhifədə açanların hər birini görə seçə bilərik hazırki vəziyyətdə. Məsələn istəyirəm ki 26-cı proqramdan Beynəlxalq iqtisadi münasibətləri seçim. Götürdüm, seçdim, üzərinə klik elədim. Baxın, 9-cu xanaya həmin o ixtisasın kodu düşdü. İstirəm dövlət sifarişi olsun. Klik elədim. Daha sonra istirəm bir dənəsini də seçim. Yenə iqtisad universitetindən. Bu səfər məsələn deyiək ki, olsun maliyyə. Maliyyə desən seçmiş tələbəmin gözü bankçı atdım bura bank şeyə. Görürsüz bank şöbində seçən kimi yenə kod gəldi, düşdü bura. Yəni bir də görürsüz kod falan köçürmədim ki, sadəcə üzərinə klik edirəm. Dövlət sifarişi əsasları ilə və yaxud ödənişi istəyirsinizsə ödənişdə əsaslarla seçirsiniz. Ondan sonra burada artıq yazını görmək istəyirsiniz, düzdür? Bəs necə olur ki, yuxarıda ixtisaslar da daxil çıxır, bizdə görsənmir. Ona görə ki təbəmiz kodları ora qeyd eləyəndən sonra, yəni kod hissəsini ixtisası seçəndən sonra burada yadda saxlaya klik eləyib. Ərizəni yadda saxlaya klik eləyəndən sonra axırçı biz də burada seçdiyimiz kodların uyğun olan ixtisaslarını görə biləcəyik. İndi ərizəni yadda saxlaya. Qururam. İndi az sonra görəcəyik ki, burada artıq ixtisaslarımız görsənir. Görürsüz, burada təkrar kod olduğunu deyir. Yəni sistem nəsə səhv olanda anında özü xəbərdarlıq eləyir. Təkrar koddan istifadə etmişəm, deməli o ixtisası seçmişəm başqa bir ixtisasdan istifadə eləyirəm. Məsələn olsun Prezident yanında İdarəetmə Akademiyasından iqtisadiyyatın tənzimlənməsi. İndi artıq bəxah yadda saxlayıb klik eləyirik. Yadda saxlayıb klik eləyəndə hər şey qaydasındadır oldu. Yəni bu qayda ilə gələcəksiz düz 20-ci yerə qədər bir-bir ixtisaslarınızı bura doldurmuş olacaqsınız. Doldurarkən nəyə fikir verməlisiz? Ən birinci mütləq bir şəkildə sevdiyiniz, özünüzü gördüyünüz ixtisası yazmalısınız. Yəni özünüzə sual verməlisiniz ki, mən həyatım boyu, məsələn, maliyyə menecmenti yazmışamsa, maliyyə menecmenti üzrə özümü inkişaf elətdirmək istəyirəmmi? Mən sertifikatlar alıb, kurslara gedib özümü inkişaf elətdirəcəmmmi? Yəni bu sualları özünüzdə yaxşı bir şəkildə verməlisiniz. Yox, əgər sadəcə gədim diplom olsun, ondan sonra müəyyən bir işə düzəlim deyirsizsə, yəni onda artıq elə bal sıralaması ilə əsas düzün bir yerə qəbul olum olsun bitsin. Ki bunu da məsəl görmürəm, tövsiyə eləmirəm. Bel olmaq tamamilə yanlış bir şeydir. Ömür boyu peşmançılığını çəkmiş olacaqsınız. Deməli bildik ki, ən birinci mütləq bir şəkildə hər zaman özümüzü gələcəyimizdə gördüyümüz ixtisasımızı yazmalıyıq. Ki tələbəmiz də o şəkildə eləyib. Görürsüz, maliyyə menecmentini birinci yazıb, sonra vergi və vergi qoymanın ikincisini yazıb. Elə birinci yerdə qəbul olmuş olacaq. Oldu? Ondan sonra artıq, deyək ki, bal sıralamasına falan fikri verə bilərsiniz. Deyək ki, yuxarı ballar yuxarıya, aşağı balları aşağıya yazarsınız. Yuxarı ballı ixtisasları lap aşağıya 20-yə yazmağın mənası yoxdur. Çünki siz aşağı ballıları önə yazmısınızsa, hər halda onlardan birinə düşəcəksiz də, sistem ets gedib ora çatmayacaq. Ona görə də artıq bal sıralaması ilə yazmaq istəyirsinizsə, mütləq bir şəkildə yuxarı ballını yuxarıya yazmalı olacaqsınız. Sonra deyənlər var ki, Bulletin Master 5 jurnalı yoxdumu ki, biz elə baxaq ona əsasən yazaq. Bulletin Master 5 jurnalındakı bal limitlərini, bal nəticələrini, hər bir şey siz formalaşdıracaqsınız. Məsələn, magistr beş jurnalını açırsınız keçən ilin. Oradan istifadə edəcəksiniz. Baxırsınız deyək ki, maliyyə menecmentinin balına. Özümdən atıram deyək ki, maliyyə menecmentinin balı yazılıb, ödənişsizi məsələn 78 bal. Bu o deməkdir ki, əgər maliyyə menecmentinə keçən il 15 yer ayrılıbsa, 15 nəfərdən qrupda oxuyan uşaqlardan ən uşağı bal yığanı 78-dir. Yəni həmin o 15 nəfərdən biri 78 yığıb, biri 80 yığıb, məsələn biri 81, biri 82, bu şəkildə 15 nəfər tutub həmin ixtisası. Oraya 78 yazılıbsa, o deməkdir ki, ən aşağı ballı tələbə 78 olub həmin o ixtisasta. Biz də düşünürük ki, strateji olaraq deməli biz bu il heç olmasa 78-i keçməliyik ki, bu ixtisasta digər rəqiblərimizi, bu ilki rəqiblərimizi üstəliyək və rahat bir şəkildə ixtisasa qəbul ola biləcək. Yəni bu görəs strateji məsələsidir. Elə bir şey yoxdur ki, bu il üçün keçid balları fəm olsun hər ixtisasa. Biz bilirik ki, bunun keçidi budur, yazaq tez düşək. Elə şey yoxdur. Elə bir şey olsaydı, elə hamı bilərdi ki, elə bu il məsəl üçün filan ixtisasın keçidi 78-dir, elə 80 ballı bir dənə yerə yazıb təsdiqlərdi, bitərdi. Oldu, ümid edirəm ki, nə demək istədiyimi ağlıyırsız yavaş-yavaş. Bir-iki dəfə qulağa salsaz, tam qaydasına düşmüş olacaq. Deməli bunu da bilmiş olduq. Bildik ki, mütləq bir şəkildə bu strategiya məsələsidir. Magister 5 jurnalına baxırıq. Ora əsasən deyək ki, istədiyiniz hər hansısa bir sırf ixtisas yoxdusa, 5-6 ballıq yuxarı yerləri yuxarı yazırıq, balımızdan yuxarı yerləri. Aşağıya doğru düzərək gedirik. Amma istəyən halda sevdiyiniz ixtisası balından az olmayaraq hər zaman yuxarı yazmağınızı tövsiyə elərdim. Oldu? Bunu da bilmiş olduq. Bununla əlavə olaraq bir şey qeyd eləyim ki, Hamınız məsəl, hamınız deməyin bir çoxumuzdan görürəm. Deyirsiz ki, ID balları belə qaldırdı, demə elədi. El Amma yadda saxlayın ki, yenə təşəkkür edirəm. Dövlət İmtahan Mərkəzi hər bir şeyi sistemə tam, ədalətli bir şəkildə qurub, gözəl bir şəkildə hər bir şeyi yaradıb, şərait yaradıb sizin üçün. Hətta bu il 2 dəfə imtahan keçirdi. İkinci imtahanda birinci imtahandan ümumi çətinlik dərəcəsinə baxsaq, hətta rahat oldu, deyə bilərəm. Yəni hər cəhətdən sizin üçün şərait yaradıb, sadəcə olaraq yaxşı bir şəkildə hər bir şeyi alğlayıb başa düşüb doğru bir şəkildə analiz eləmək lazımdır. Ona görə deməyin ki, dimim balları qaldırır. Əlim kör olsunlar filan elə-belə elə, elə deyənləriniz olur bəzən. Nəticələri, minimal balları formalaşdıran sizlərsiz. Oldu? Heç bir şəkildə hər hansı bir müəssisə bal artırmır, bal azaltmır. Bunu bildik. Oldu? Deməli bildik ki, ixtisas seçimini biz necə eləyirik? Sadəcə 3 nöqtə hər hansı bir ixtisas üzərinə kliklərik. Məsələn, turizm və menecment universitetindən turizm işi. Üzərinə kliklədim. Görürsüz, kodu gəldi, düşdü bura. Ondan sonra deyək ki, dövlət sifarişini seçəcəm, yada saxlaya klikləyəcəm, adı da çıxmış olacaq burada. Və bilməliyik ki, bu ildən etibarən biz bir neçə proqramı rahat bir şəkildə ixtisaslaşdıra bilərik. Əvvəlki illərdə məsələn seçirdik, "Ya 56-cı proqram, 56-cı proqram üzrə ixtisaslaşmanı eləyirdim" ya 22, ya 26. Amma hazırda fikir verisə ixtisasların yanında yazılıb, kodların yanında. Məsələn, turizm işi proqram 22-dir. Düzdür? Amma Xəsal Universitetindən hər hansısa bir Deyək ki, beynəlxalq iqtisadi münasibətlər ixtisası proqram 26-dır. Ona görə fikir verirsə, baxın, pərvəncimiz ancaq proqram 26-ları seçib, mən indi turizm işini seçdim, yadda saxlağa klik eləyirəm. Bu səfər gəldi, burada bir dənə düşdü, proqram 22. Yəni fikir verirsə, qarışıq bir vəziyyətdə də bu ildən artıq ixtisaları yazmaq olur. Yəni bunu da elədilər sirr üçün. Ona görə sadəcə yaxşı bir şəkildə bu şəraiti bu vəziyyəti dəyərləndirmək lazımdır deyək və keçək axır ki bizə lazım olan daha doğrusu az lazım olan amma bütün ağlımızın fikrimizin zehnin qaldığı bu hissəyə Yəni bundan sonra qalırancaq təsdiqləmək. İndi təsdiqləmək və bu hissədəki göy yazının nə demək olduğunu bilməyim üçün keçirik başqa hesaba, başqa hesabda bu hissənin necə olduğunu, nə anlamına gəldiyini ətraflı bir formada izah etmiş olacağam. Bundan sonra deyəcəklərim çox da vacib deyil. Əsas bu hissəyə qədər olanlar idi. Sadəcə bundan sonra buranın əsas məhayətində danışmış olacağam, ondan sonra artıq ərzəni təsdiqləyəcəm təsdiqlə mənim necə olduğunu ətraflı formada da görmüş olacaqsınız. Amma əslində elə bir qeyri-adi bir şey deyil, sadəcə təsdiqləyirsiniz. Hətta sonradan deyək ki, ancaq bir ixtisasın yerini dəyişmək istəyirsinizsə belə, burada ləğv etmək ilə bağlı ayrıca bir kateqoriyada açılmış olacaq. İndi keçid eləyirik sürətli bir şəkildə görək bütün bunlar necə olur. Əgər vaxtınız getməyin istəmirsinizsə, əsas bilməli olduğumuz olduqlarımız bunlar idi. Bir də vaxt itirməyə bilərsiniz növbəti bu hissədə. Deməli geldik tələbəmizin, başqa bir tələbəmizin, sevimli tələbəmizin hesabına. Görürük ki bu tələbəmis 28 fevral tarixində 65 bal toplayıb, 26 may tarixində isə 66 bal toplayıb. İndi seçək hər hansı bir ixtisası həm də yadımıza salmış olarıq. Məsəl üçün deyək ki 4-cü xana boşdur. 3 nöqtəyə klik edirəm. Belə edirsiniz. Yəni MB-yə deyək ki ixtisar seçirik. Gəlin ki Azərbaycan Dövlət İqtisad Universiteti Əsas məsləhətli olan ixtisasdır elə burdadır deyə, əsas məkanı İqtisad Universitetidir deyə. Məsələn seçirik, olsun nə, olsun. Baxıram mühəndilikdə. Məsələn, marketing, marketingə axtarıram. Mənim sevdiyim digər ixtisaslardan biri. Dövlət sifarişi deyilmür. Dövlət sifarişi onsda klikləsək, ərzəni yadda saxlamaq istəsək, MB adı dövlət sifarişi olmur deyə. Görürsüz bu hissədə belə, xəta ilə bağlı məlumat verəcək. Yəni fikir verirsə səhv eləmə ehtimalınız belə yoxdur. Sistem öz onusda bilir, avtomatik əgər səhv bir şey yazmısınızsa, bunu qeyd eləyir. Heç təsdiqlənmirsən. Görürsüz təsdiq etməklə bağlı da bir şey yoxdur burada hal-hazırda. Çünki səhv eləmişik. Ödənişləsasları seçilir, çünki MB yalnız ödənişdir İqtisad Universitetində. Ərzən yadda saxladım, məlumatı oxudum. İndi artıq axır ki, təsdiqləyə bilərik. İndi təsdiqləmirəm. Deyirəm burdakı göy yazıya bu haqqında da danışırıq ətraflı. Ondan sonra təsdiqləyərəm. Görərsiz ki, təsdiqləndikdən sonra vəziyyət necə olur. Bu hissədə gördük ki, 2 dənə hissə var, düzdür? Fikir versək, təvəmiz birinci imtahanda ingilis dilindən limitləri aşıb. Yəni minimum tələb 15-dir, bilirik ki, ödənişli ingilis dilində oxumağımız üçün. Ödənişsiz olaraq isə oxumağımız üçün 20-də -di, ingilis dilindən. İndi biz ödənişli xəssalar yazacağıq də MBA-dan. Ona görə burada İngilis ixtisaslar yazmağımız üçün qoyulan minimal tələb 15 idi ki, fevral ayındakı imtahanda tələbəmiz bu 15 limitini aşıb. Amma fikir verisə, ikinci imtahanda, may ayındakı imtahanda 15-i keçə bilməyib. Ona görə fikir verin, mən bura 3 nöqtəyə klik eləyəndə iqtisad universitetinin adının daxilində fikir verin ixtisaslar yalnız Azərbaycan bölməsi üçün açılır. Mövzüzədə heç birinin yanında tədrisin dili nə yazılmayıb ki, xeyr. Deməli ancaq əgər biz 66 ballı STEM-lə davam eləmiş olsaq, o zaman ingilis dilinə yerlər yaza bilmirik. Görürsüz, imtina elədim. Oldu. Amma əgər baxın, 65 ballı STEM-lə davam eləsəm, 65 ballı seçmiş olsam, bu zaman artıq İqtisad Universitetinin ixtisaslarına baxanda, burada 15 limitini keçmişəm deyə, keçmişik deyə. Görürsüz, daha çox ixtisas açıldı. Tədris ingilis dilində yazılıb hamısının qarşısında, çünki artıq bu ballı seçəndə tələbləri ödədiyimizə görə ingilis dilində Olan ixtisaslarda seçə bilərik. Bu hər şey burada rahat verilib də, düzdür? Bizə lazım deyil ki, gedək başqa yerdə nəyi saxtalaraq. Amma siz boşdạyana bilməmisiniz. Başqa vaxt desəm ki, yəni belə bir yer var, o hardada heç axtarıb tapa bilməzsiniz ha. İndi amma nəd-nəd lazım deyildi, hə, hamız elə girib buranı yoxlayırsınız. İndi bura da arxa olaq görək, burada nə cür əks olunur hər bir şey. Daxil oluram. Ən yaxşısı digər balı seçimə daxil olum, çünki burada tələbləri ödəməmişikdi, hə. Daha aydın olacaq sizin üçün. Seçdim iOS yeniləndi. Aha. İndi artıq baxın bura klik eləyəndə 2 dənə kateqoriya açılır burada. Yuxarıda yazır ki, ixtisaslaşmalardan yalnız bitirdiyi ixtisasa və imtahan nəticəsinə uyğun olanları göstər. Yəni hazırkı vəziyyətdə seçə biləcəyimiz bütün ixtisasları bizə göstərilir. Biz bunları seçə bilərik. Amma bura gəlməyinizə ehtiyac yoxdur. Baxın, 3 nöqtə ilə burada açılır da onsuz da bunlar. Buradan Rahid universitetlərinə görə Seçə bilərim də, bir də niyə ora gedim ki, düzdür? Sadəcə olaraq əlavə olaraq verib bunu bizə, amma ehtiyacımız yoxdur. Oldu, ehtiyacımız olmadığını yavaş-yavaş burdan indi daha geniş ətraflı başa düşəcəyik. Görürsüz, bunlar ancaq seçə bildiklərimizdir. İmtahanın nəticəsinə uyğun olanları göstər deyir. Fikir versə. Baxın, bu hissədə MBA ilə bağlı olan ixtisaslarda mötərzədə yazılmayıb tədris ingilis dilində. Çünki hansı balı götürmüşəm. İngilis dilinin 15-dən aşağı olduğu balı götürmüşəm. Ona görə də imtahan nəticəmə yalnız nələr uyğundu? Azərbaycan bölməsində oxumağım uyğundur. Ona görə mütəxəssislərin heç birində tədris ingilis dilində yazılmayıb. Birdə var burada baxın, ixtisaslaşmalardan bitirdiyi ixtisasa uyğun olanların hamısını göstər. Yəni ümumiyyətlə bütün tələbləri ödəsəydim, bütün deyilənləri fənan hər bir şey qarşılasaydım, seçə biləcəyim bütün ixtisaslara baxa bilirəm bunlara. Am hazırki vəziyyətə seçə bilmirəm, amma ümumiyyətlə tələblər filan ödənsəydi, məsələn 100-ün 15 yuxarı yazsaydım, görürsüz bura klik elədim. Mən onda fikir verin, tədris ingilis dilində olan, görürsüz bu MBA-ların hər birində seçə biləcəydim. Ona görə də boz rəngdədir burada fikir verisizə. Sadəcə ümumi olaraq nələr var, nələr yox, nələri qaçırmışıq. Bunlara baxmağımız üçündür bunlar. Həmçinin bunun əlavə olaraq yalnız ingilis diliməcəsinə görə deyil bu. Baxın, burada məsəl üçün yazılıb ki, bu ixtisas digər bölməyə aidddir. Görürsüz, rus dili üzrədir bu, çünki biz rus dilində, rus sektorunda, məsələn, imtahan verməmişiksə, onda əksər hallarda rus dilinə bağlı məsələlərdə, yəni fərqli dillə bağlı olan məsələlərdə burada bu ixtisas digər bölməyə aidddir şəklində yazılmış olur. Sonra baxın, burada yazılıb səhv, ixtisaslaşma dili düz seçilməyib. Görürsüz, ümmi ixtisaslar sırasına Azərbaycan ədəbiyyatı, Azərbaycan dili kimi ixtisaslar görsənir burada. Bu da nə ilə bağlı? Yazsa gəlsə, imtahana qeydiyyatdan keçən zamanı bir dənə bənd var idi ki, filologiya, dil ədəbiyyatı, ingilis dili müəllimliyi, nə bilim tərcüməçilik oxuyan tələbələr mütləq bir şəkildə öz ixtisasları ilə davam eləyəcəklərsə, aşağıdakı bənddə qeydləsinlər. Məsələn, ingilis dili müəllimliyi oxuyan tələbələr bu üzrə davam eləmək istirdilərsə, orada seçirdilər ki, ingilis dilə. Yox, MBA üzrə məsələn davam eləmək istirdilərsə, yazırdılar seçmirəm. Tələbəmiz indi seçmirəm yazdığına görə, fikri verisə, burada olan Azərbaycan dili, nə bilim dil şünaslığı filan bu ixtisasların heç birini seçə bilmir. Amma öz proqramıma uyğundur əslində bunlar. Öz proqramıma uyğunluq da sadəcə həmin zamanda seçmədiyinə görə hazırki vəziyyətdə bunlarla bağlı seçim eləyə bilmir. Yəni ümumiyyətlə nələri qaçırmışıq, nələr ola bilərdi, nələr var, bunlara baxmaq üçün ixtisaslaşmada bitirdiyi ixtisasa uyğun olanların hamısını göstərək klik edərək Hər bir şeyə baxa bilərik. Oldu əlavə bir hissədir bura sadəcə. Bir də buranı məsələn, birincini qarışdıranlar var. Birincidə deyənlər var ki, bu istəy ilə bağlı deyən tələbələr var ki, deyir burda yazılıb ki, imtahan nəticəsinə uyğun olanları göstər. Tələbə deyir ki, mən 65 bal toplamışam. Onda burada olanların hər biri mənim imtahan nəticəmə uyğundsa, mən deyirəm elə bir dənəsini seçib təsdiqləyirəm. Deyirəm yox, eləmə elə şey. Yəni elə etsəz eviz yıxıldı, evimiz yıxıldı. Oldu. Hər halda məntiqdən düşünək. Əgər konkret olaraq imtahan nəticəmizə uyğun olanlar olmuş olsaydı bunların hamısı. Yəni konkret sizin düşündüyünüz məntiqdə olmuş olsaydı bu. Onda ham elə hamısı uyğundur deyib bir dənə istədiyini seçib birinci yerə yazıb təsdiqləyərli qutulardı da. Bir də 19 dənə yeri əlavə olaraq niyə doldururdu ki, düzdür? Yadda saxlayın ki, rəqabət aparırsınız burada. Bu ilin balları sizin nəticələrinizlə formalaşacaq. Məsələn deyək ki, siz daxil olacaqsınız 65 balla sosial pedaqoji ka ixtisasına Və qrupumuzda 20 nəfər oxuyursa, ən aşağı ballı sizsizsə, 65 ballı tələbə olaraq. Ən aşağı ballı sizsizsə, gələn il artıq, yəni bu il artıq siz qəbul olundandan sonra magistr 5 jurnalında minimum sosial pedaqojiqanın balı 65 yazılacaq və gələnlər artıq bu ilki magistr 5 jurnalına baxacaqlar, avqustda çıxan magistr 5 jurnalına baxacaqlar. Deyəcəklər ki, keçən il deməli minimum bu balla daxil olub ora. Yəni bu balla kəst olunub. Yəni oldu bu mənaddadır. Bunu da dedim. Ümid edirəm ki, bir qarışıqlıq qalmamış olar. Nəsə qarışıqlıq qalıb sağlığınızda, rəylərdə qeyd edəyərsiz. Oldu? Çünki istənin halda bəzi şeyləri biraz fərqli alğılaya bilərik. Normal bir şeydir. Qorxmayın, çəkinməyin, narahat olmayın. Bu məsələlərə bağlı rəylərə yazın. Rəyləri yazmağınız əhəmilidir. Ona görə ki, siz nə qədər çox ətraflı sual vermiş olsanız, mən də onları cavablandıracam. Həm də başqa tələbələr də Yəni görəcəklər ki, ha, bu tərəfi də var imiş məsələnin. Suallarının cavabını tapmış olacaqlar. Və bunun əvəli olaraq bacardığınız qədər siz də rəyləri cavablandıra bilərsiniz. Özünüz bir-birinizə kömək edə bilərsiniz, yardımlaşa bilərsiniz. Əmin olun ki, mənim burada olan çəkdim bu videodan daha faydalı bəlkə də sizin orəkləriniz olacaq. Oldu? Mə rəylərinizi də yazırsınız, ondan sonra artıq tam olaraq bütün sualları ağlımızda, beynimizdə cavablandırdıqdan sonra rahat bir şəkildə təsdiq edə bilərik. Təlimimiz üçün riskli heç bir şey yoxdur. Birinci yazdığı ixtisasa belə qəbul olacaq MBA-da. Ona görə mən sürətli bir şəkildə bu ixtisası üstün sayıram deyə, menecmentdə beynəlxalq biznesdir. Əgər sırf o üzrə inkişaf etdirmək istəyirsinizsə özünüzün marketinqdir. Yəni mənimə görə məsəl maliyyədən, mühasibiyyətdən daha üstündür bu ixtisası. Əgər o sahə üzrə yəni özünüzü inkişaf etdirmək istəmirsinizsə. Oldu? Yəni təbii ki fərqliliklər var, hərəsinin öz yeri var. Bu 100% hamsından yaxşı deyilməli şey yoxdur. Oldu. Ondan sonra artıq nə edirsiniz? Təsdiq edirsiniz. Təsdiqə görə təsdiqə nəzər olur. Təsdiq etməyə klik eləyirəm. Təsdiqlədim. Ondan sonra görürsüz belə bir formada burada yazılıb ki, ərizənin təsdiqini ləğv et. Ləğv etə klik eləsaz, yəni görürsüz yuxarıda yazılıb təsdiqliyi vaxtdan hərbişə şey qeyd olunub. Ləğv etə klik eləsaz, artıq ərizəniz ləğv olunacaq. Telefonuza mesaj gələcək, kod gələcək. O kodu yazacaqsınız. Təzədən bir də nələrinsə yerini dəyişdirə biləcəksiniz. Oldu. Tayıq qeyd etdiyim kimi burada hərdən error yazısı falan çıxa bilər, qorxmayın. Naradomun yeniləyin səhifəni düzəlməş olacaq. Gördünüz kimi proses çox sadədir. Sadəcə mən biraz uzatdım. Yəni istəni aldı narahat qalıram ki, birdən nələr isə demərəm deyə. Yenə də olmuş ola bilər. Nəsə demədiklərim, ona görə on da rəylərdə yazarsınız. Ətraflı formada cavablandırmış olaram. Amma əsas lazım olan hər bir şeyi qeyd elmişik. Proses olduqca sadədir, səhv eləmə şansınız yoxdur. Dövlət imtahan mərkəzi sağ olsun ki, sistemi mükəmməl bir şəkildə qurub və bu ana qədər də ixtisas seçimin gecikmən gecikməsinin səbəbi bundan ibarət imiş. Oldu hər şey, yəni sizin rahatlığınız üçündür. Sizin rahat bu şəkildə ixtisas seçimi etməyiniz üçündür. Və an etibarilə artıq, demək olar ki, mənim səsim bundan sonra bilmirəm, eşidəcəksinizmi, eşidəcək, eşitməyəcəksinizmi zaman göstərəcək. Biraz sözümlə anlara, qeyd notlara baxmaq istəmirəm. Ona görə hər birinizə uğurlar arzulayıram. Burda sağollaşıram. Nə demişik? Əslində həvəsdən düşmürük. Maksimum dərəcədə motivasiyalı oluruq. Bəlkə başqa-başqa layihələrdə, gözəl günlərdə, videolarda, izahlarda, evim hər hansı bir tədbirlərdə görüşərik. Hər birinizə uğurlar arzulayıram. Hələlik.